Göydələnlər şəhəri deyəndə ağlımıza New York və ya Hong Kong gələ bilər. Amma onlardan 500 il əvvəl səhranın ortasında qurulan bir göydələnlər şəhəri var. Özdə mismar, dəmir və beton olmadan. İnsanlar sadəcə saman, gil və ağacla hündürlüyü 11 mərtəbəyə qədər yüksələn binalar inşa ediblər. Bura Yemənin mərkəzində yerləşən Şibam şəhəridir. Şəhərin ən az 1700 il yaşı var. Bu gördüyünüz binalar isə 5 əsrdir mövcuddur. Palçırdan hazırlanan 500-dən çox hündür binanın içində hələ də minlərlə insan yaşayır. Bəs əsrlər əvvəl insanlar niyə belə hündür binalar tikiblər? Cavab, sel, qum fırtınaları və düşmən hücumlardır. Diqqət etdinizsə, binaların üstü ağ rəngdədir. Bu rəngin səbəbi ağ əhəngdir. Ağ əhəng binanı həm yağıntılardan qoruyur, həm də günəş şüalarını əks etdirərək evləri sərin saxlayır. Yağışlar binaları əritməsin deyə insanlar bir neçə ildən bir evlərinin üst qatını yeniləyirlər. Şəhərə yaxından baxanda qapı və pəncərələrin üzərində əsrarəngiz, qədimi naxış və oymalar görürük. Şibam şəhəri ruhunda daşıdığı tarix və sənət ilə 500 ildir zamana meydan oxumağa davam edir.